Bugün Ermənistan Xarici İşlər Nazirliyinin saytında Azərbaycan vətəndaşlarının Ermənistana təkcə pasportu ilə vizasız səfər edə biləcəyi qeyd edilib. Bunun ardınca rəsmi Bakı Azərbaycan və Ermənistan arasında vizasız rejim barədə danışıqları əsassız adlandırıb. Azərbaycan Xarici İşlər Nazirliyinin sözcüsü Leyla Abdullayeva vətəndaşların səfərləri və vizasız rejim barədə danışmaq üçün ilk növbədə ölkələr arasında diplomatik münasibətlərin qurulmasının vacibliyini bildirib. Stat, bu günə qədər ölkələr səyahətin tənzimlənməsi ilə bağlı heç bir beynəlxalq müqavilə imzalamamışlar. Buna görə də bu mərhələdə qarşılıqlı vizasız rejimdən danışmaq ağlabatan deyil. Rəsmi Bakıya cavab olaraq Ermənistan Xarici İşlər Nazirliyi bildirib ki, Azərbaycan ilə vizasız səyahət rejimi 1992-ci il MDB müqaviləsinə əsaslanır. Hüquqi olaraq bu mümkündür. Bunu yalnızca hər iki ölkənin rəsmi icazəsi ilə etmək mümkün ola bilər.